Koy müracaat edersin, sonra size deriz. Derman almağa pulum yoktu, yatmağa yerim yoktu, yaşamağa yerim yoktu. Buna müracaat edersin. Dəfələrlə, mən iki yıl ora gedib gəlməkdən mən yağır edəcəm. Ben buyur orada qəbulda da olmuşam. Sən edin orada qəbulda da. Mən hər dəfə alladınlar gözdə gözdə. Mən qarğayam, 300 il yaşayacağım, mən pensiya alacağım. Siz məni görürsünüz o şey. Gördüm indi. Duymazsa müracaat edersin. Ben elə belə gözdə. Mən dərmanım gözdə, mən nə qədər dərmandan atılıyam. Bir dəqiqə. Mən nə qədər fikrə nəzər yığmaqda, mən iyrənirəm özümdən. Mən özümdən iyrənirəm, mən nə qədər dərmandan. Mən fikrə nəzər yığıb dərman. Sizə nə cavab verdilər içəridə? Bir manat pensiya almıram. Övladım yoxdur, yerim yoxdur, yaşamağa yerim yoxdur. Mən özümün tarihim, mən belə yaşayıram. Sizi kimlərim, mənə fikrə verin. Niyə alçalmalıyam sizi kimlərə, mən əl atmalıyam ki? Mən dövlətim, hara baxın. Dövlət Dövlət olsun, daxı mən iki yıl ora gəlib getmişsən bir nəticə yoxdur. Elə siz olmayın, bir başqası olsun. Bu dövlətin hər bir məmuru, mənim şəxsi qadının qardaşı deyilmi, atası deyilmi, niyə eləmir? Atalı qardaşı. Mən yaşamağa yerim yoxdur. Mən iynə dərman almağa məhsul yoxdur. Hiç də vermir dərman, xəstəyəm. Mən orada olmuşam büyük. Mən iki ildir mən ora gedib gəlməkdən. Mən elə hər dəfə eyni sözü deyirlər. Hər dəfə eyni sözü, şabla sözü. Mən nə qədər gözləyəcəm, mən nə qədər, mən qarğayamı 500 yıldır yaşayacaq ki, mən gözləyim, bunlar mənə vaxtı pensiya verəcək, iş verəcək. Aferin, siz gedməzsiniz, siz olun. Mən olmuşam olur, mən iki yıldır gedib gəlirəm bura. Hər dəfə boş söz verirlər, boş söz, boş söz. Durma, durma, yalan deyil. Yalan deyil, durma. Durma, komandir, durma. Niye durdunuz? Ben geçtim. Burdan benden çıkıyor. Benden geçiyor. Yok benim aldım. Benden çıkıyor. Kimden geçiyor? Yok o ne yapasın? Yok o ne yapasın? Ne kömür diyelim sen? Gazetik kimden derden bulur bu? Nezir yıkmakta 100 bin avulu gidip. Her bir meyvenin terebesinin kabuğu var. İnsanın kabuğu onun paltarı değil. Abunu da heyasıdır. Ben avurum gidip. Nəzir yığıb dərman almaqdan mənim ağrım gedir. Mən iki yıl ora gedirəm. Mənim ağrım gedir. Sıxılmışam, heç sıxılmışam. Nəzir dərman almaqdan. Nəzir yığmaq oturmuşam ki, dərman alam. Bəzi dərmanların tarifi var ki, göstərim kaliteti boşalıb. Mənim dərman qalları boşalıbdır. Oturmuşam ki, nəzir yığam dərman alam. Yaşamağa yerim yoxdur. Bir manat maaşım yoxdur. İşə götürmürlər, xəstəyəm. Gəlin zəfər, hara gedirəm? Gəlin. Gəlin. Adını soyadınız? Hə, durdum. Xanımı hara aparırsınız? Xanımı hara aparırsınız? İzləyicilərimiz hal-hazırda bir nəfər də saxlanıldı. Abbasova ziyafət. Hara aparırlar xanımı? Polis maşınla. 5 nəfər oldu. Da ben olsun da ölmək istəyirəm. Allaha ölmək istəyirəm. Mən hər gün xırda xırda zərrəsədə şükür yığıram, nəzir yığıram, dərman alıram, ben onu ölürəm. Mən kömək edəcəm, sən də arasın. Nə olsun? Apar onu qəbul edəcəm. Ondan sonra apar qəbul. Yox, heç qəbul apar. Apar da apar. Apar ona qəbulun qabağına, aparaq qəbulun. Sən onun üçün 50 ləsən. Mən bu 50 ləsən. Mən eləyəcəm, bu sənə söz verir. Ayaq. Söz deyirəm. Gəl.